Tam bıraktım. Ya belə davamdır. Dekabrın 10-undan etibarən Rusiyanın baytarlıq və fitosanitar nəzarəti üzrə federal xidməti tərəfindən Azərbaycandan qonşu ölkəyə pomidor və almanın idxalına qadağa qoyulub. Bundan sonra hər iki məhsulun Rusiyaya göndərilməsi, ixracı tamamilə dayandırılıb. Hazırda biz Qubadakı fermerlərdən birinə məxsus saxlama ambarındayıq və burada da gördüyünüz kimi tonlarla məhsul Rusiyaya göndərilmək məqsədi ilə qablaşdırılsa da, məlum qadağadan sonra ambarda saxlanılır. Hər il yeni il öncəsi məhsullarının böyük hissəsini Rusiya bazarlarında satan fermerlər mövcud vəziyyətdə almanın xarab olacağından narahatdırlar. Məhsulun çox hissəsini yığıb saxlama kameralarında saxlamışıq ki, yeni il qabağı daxili bazara, Rusiya bazarlarına göndərək. Hal-hazırda məlum bu qərardan sonra bizim işimiz hamısı dayanıb. Gördüyünüz kimi bizim məhsulumuz hazır vəziyyətdə, bazara hazır vəziyyətdə gedməli məhsulumuz hal-hazırda qalıb, xarab olur. Və bizim bu bizim fermerlərə çox böyük ziyandır. İllərdir biz bu məhsulumuzu yəni Rusiya bazarlarına satırdıq. Amma bu qadağanın qoyulması bizə çox təsir edir. Biz ziyanı toxunur. Biz yəni 11 ayda əziyyət çəkdiyimiz meyvəni bir ay ərzində satırdıq. Amma indi heç bir yerə sata bilmirik. Fermerlər bildirir ki, indiki halda məhsulun müəyyən hissəsini yerli bazarlara çıxarırlar. Lakin yerli bazarlardakı qiymət onları qane etmir. Bizim qobaq zonasında həddindən artıq çoxlu məhsul var, alma məhsulu. Yəni, bir yerli bazarda satma mümkündür, ancaq qiymət bizi qani etmir. Yəni, yerli bazarda qiymətlər ucuzdur, gec satılır, yəni bizim üçün satışda müəyyən problemlər olur. Qeyd edək ki, artıq Rusiya dekabrın 17-sindən etibarən Azərbaycanın 5 müəssisəsinin qonşu ölkəyə pomidor ixraz etməsinə icazə verib. Bu barədə Rusiyanın Baytarlıq və Fitosanitar Nəzarəti üzrə Federal Xidməti məlumat yayıb. Məlumatda bildirilir ki, Azərbaycanın Qida Təhlükəsizliyi Agentliyinin zəmanəti altında 5 müəssisənin Rusiya ərazisinə pomidor ixraz etməsinə icazə verilməsi mümkün hesab edilir. Rusiyaya pomidor ixraz etməsinə icazə verilən həmin müəssisələr Xızı, Kürdəmir, Masallı, Salyan və Hacıqabul rayonlarında yerləşir. Məlumatı Qida Təhlükəsizliyi Agentliyi də təsdiq edib. Həmçinin agentlikdən bildirilib ki, həm alma, həm də pomidorun Rusiyaya ixrazı ilə bağlı danışıqlar davam etdirilir.